Hazırda ölkədə, tək ölkəmizdə yox, ümumiyyətlə bütün bəşəriyyətdə koronavirus bir bəlası var və bu bəlanın verdiyi müxtəlif ziyanlar var. Və bu ziyanlardan biri də elə kənd təsərrüfatına vurulmuş ziyandır. Azərbaycanda da xüsusi rejimli karantin vəziyyətinin elan olunması kənd təsərrüfatına fəaliyyətin müəyyən qədər məhdudlaşdırılıbdır. Bu zaman kəndli nə etməlidir ki, mövcud durumdan çıxa bilsin? Bilirsiniz, ümumiyyətlə demək olar ki, bu pandemiyanın bütün sahələrə təsiri var. Yəni, həm iqtisadiyyata, həm sosial sahələrə öz mənfi təsirini göstərməkdədir və biz bunu artıq müşahidə edirik. İndi yaranmış vəziyyətdə hansı addımlar atılmalıdır, hansı tədbirlər həyata keçirilməlidir? İlk növbədə bizim kənddə yaşayan əhali maarifləndirilməlidir. Çox təəssüflər olsun ki, hələ ki, hökumət iddia edir ki, bunun kənddə yaşayan əhaliyə hər hansı bir formada təsiri olmayacaq. Onlar öz işlərini davam etdirə bilərlər. Mövsümlə əlaqəli indi əkin, səpin işləri var, onu apara bilərlər. Ancaq təəssüflər olsun ki, deməli, kənddə də yaşayan əhali tək-tək işləmir. Demək olar ki, onlar fəhlələri qəbul edirlər işə və bu fəhlələrin sayı çox olur. Maşınla onları daşıyırlar sahələrə, sahələrdən sonra deyək ki, evlərinə aparırlar və bunlar bir-birinə yaxın məsafədə olurlar. Ona görə də burada bir sıra tədbirlərin həyata keçirilməsi vacibdir. İlk növbədə bunu elə təşkil etmək lazımdır ki, bu deməli fəhlələr işləyən zaman bir-birindən məsafədə dursunlar. Heç kim garantiya verə bilməz ki, kimdəsə bu koronavirus 100% yoxdur və yaxud da kimsə bu daşıyıcısı deyil. Ona görə də hər ehtimala qarşı ehtiyatlanmaq lazımdır və ehtiyat tədbirləri həyata keçirmək lazımdır. İndi nə baş verdi? Biz əkin səpin işlərindən əvvəl, deməli, bu haqda hökumətə müəyyən təkliflər vermişdik. Azərbaycanda belə bir xüsusiyyət var. Deməli, Azərbaycanda bir kəndin əhalisi, deyək ki, o fəhlə işləyən insanlar öz kəndlərində işləmirlər. Onlar utanırlar öz kəndlərində fəhlə işləməyə. Ona görə də digər kəndlərə üst tuturlar və bu xarakterikdir bütün Azərbaycan üçün demək olar ki. Və biz nəyi müşahidə etdik bu karantin dövründə? Deməli, bir kəndin fəhlə əhalisini digər kəndə buraxmadıqları üçün fermerlər, kəndlilər fəhlə çatışmazlığı ucbatından əkin səpin işlərini vaxtında apara bilmirdilər. Onlara əlavə işçi qüvvəsi lazım olurdu və əlavə işçi qüvvəsində dediyim kimi öz kəndindən əldə etmək mümkün deyil. Kəndinin fəhlələri, deməli, öz kəndlisinin sahəsində işləməyi özünə rəva bilmir, utanır. Və digər kənddən də fəhlələrin gəlməsinə imkan vermirdilər. Polislər qarşısını alırdı, maşınlardan düşürürdülər, maşın sürücülərini cərimə edirdilər və bu halların qarşısını almaq üçün biz təkliflər verdik. İndi son zamanlar hökumət artıq bizim təklifləri nəzərə alıb, yəni bu sahədə mövcud olan problemlərin aradan qaldırılması istiqamətində işlər görürlər. Ümumiyyətlə, bu pandemiyanın hər halda kənd təsərrüfatı məhsulu istehsalına və idxalına ciddi təsir olacaq. İndi hələ tam demək olar ki, aradan qaldırılmayıb bu təhlükə. Neçə müddət davam edəcək bu haqda bizim məlumatımız yoxdur. Və çox təəssüflər olsun ki, proqnoz vermək də mümkün deyil və beynəlxalq qurumlar, deyək ki, Ümumdünya Səhiyyə Təşkilatı hər hansı bir proqnoz verə bilmir. Müalicəsində bağlı və bu pandemiyanın deyək ki, o nə vaxt başa bitəcəyi ilə bağlı. Ona görə də deməli, hələ ki bu xəstəliyin, koronavirusun yaratdığı fəsadlar deməli, özünü iqtisadiyyatda göstərəcək. Bizim kəndlilərin bir hissəsi istehsal etdikləri məhsulu turist şirkətlərinə təqdim edirdilər, təklif edirdilər rayonlarda. Bax, indi deməli, turistlər gəlməyəcək və bunlar istehsal etdiyi məhsul üçün yeni bazar axtarışında olmalıdır. İndidən bu məsələni həll etməlidir. Yəni, bax, bu məsələ də hələ ki, açıq olaraq qalır, öz həllini tapmayıb. Hesab edirəm ki, bu istiqamətdə kəndlilər, siz sualı ona görə vermişdiniz ki, kəndlilər hansı tədbirləri görməlidir. Kəndlilər ilk növbədə məlumatlanmalıdır,
yani mariflenmelidir. Bu koronavirüs şəraitində, pandemiya şəraitində necə işləmək lazımdır? Necə etmək lazımdır ki, bu virusa yoluxmasınlar və virusun daşıyıcısı olmasınlar və deməli, onlar istehsal etdikləri məhsulu əgər əvvəllər o sahələrə yönəldirdilər ki, orada turist axını var idi, turist gəlirdi, turist deyək ki, şirkəti var idi. İndi həmin məhsulun bazarlarda satışı üçün indidən bəri başdan öz planlarını qurmalıdır və bu istiqamətdə işləməlidir. Bəs siz qeyd etdiyiniz maarifləndirmə işləri, digər proseslər dövlət tərəfindən həyata keçirilibmi? Keçirilibsə bu sizi bir ekspert kimi qane edir? Çox təəssüflər olsun ki, hələ ki buna lazımı səviyyədə demək olar ki, diqqət yetirilmir. Bu nə ilə bağlıdır? İndi statistikaya baxaq. Daha çox yoluxanlar hardadır? Bölgələrdə. Deməli, şəhər üzrə 44%-dir, 56% isə bölgələrdədir. Bu çox ciddi siqnaldır. Deməli, bölgələrdə müəyyən işlər görmək lazımdır. Və bütün diqqət bugün yönəlib şəhərə. Şəhərdə daha çox deyək ki, bunlar müəyyən o nəzarət edici funksiyanı həyata keçirirlər. Ancaq bölgələrdə, əksinə, bölgələrdə imkan yaradırlar ki, kəndlilər, fəhlələr heç bir nəzarət olmadan deməli, öz işlərinə məşğul olsunlar. Yəni, belə öz başına buraxmaq olmaz bu sahəni. Yəni, əgər kəndli, fermer işə gedirsə və o marifləndirilməlidir dediyim kimi, yerlərdə bizim səhiyyə təşkilatlarımız var, yerlərdə hökumət nümayəndələri var, onlar marifləndirmə iş aparmalıdır. Bunlar özlərini necə aparmalıdırlar ki, o xəstəliyə yoluxmasın. Mən indi rayonlarla əlaqə saxlayıram. Təəssüflər olsun ki, maska deyilən ümumiyyətlə rayonlarda yoxdur. Baxın, Bakı şəhərində tapmaq olmur, hətta rayonlarda olsun. Spirt tapmaq rayonlarda mümkün deyil. Yaxşı, belə bir şəraitdə, rayonlarda da dediyimiz kimi, yoluxanların faiz itibarilə daha çoxdur sayı, 56%-dir və bu çox təhlükəlidir. Öz növbəsində deməli, ciddi problem yarada bilər, bunun sonra qarşısını almaq mümkün olmaz. Buna görə də ilk növbədə deməli, dediyim kimi marifləndirmə tədbirləri mütləq həyata keçirilməlidir. Nəzarətə götürülməlidir işləyənlər və işə deyək ki, cəlb olunan fəhlələr. Digər tərəfdən yerlərdə, aptiklərdə çalışmaq lazımdır ki, maskalar olsun və ondan istifadə etsinlər iş zamanı və yaxud da indi əhalinin bir hissəsi demək olar ki, marketlərə gedir. İndi çox təəssüf ki, kəndlərdə əhalinin daha çox hissəsi demək olar ki, ərzağı marketlərdən alır. Özləri istehsal etmir, marketlərdən alır. Eləcə də spirtin apteklərdə satılmasına şərait yaratmaq lazımdır. Yəni, çox ciddi marifləndirici tədbirlər həyata keçirmək lazımdır və indi başa düşürəm, regionlarda ərazi böyükdür, nəzarət həyata keçirmək mümkün deyil. İndi regionlardan məlumat alırıq. Demək olar ki, göz yumurlar belə hallara ki, kimsə evindən çıxır, harasa gedir, küçələrdə gəzir. Bu hallara göz yumurlar. Və bu çox ciddi şəkildə nəzarətə götürülməlidir ki, insanlar arasında, regionlarda bu xəstəlik geniş yayılmasın. Azərbaycanda kənd təsərrüfatı məhsullarının, xüsusilə də meyvə və tərəvəzin qiymətinin artması gözlənilirmi? Bilirsiniz, yeganə sahədir ki, Azərbaycan özünün tərəvəzə olan tələbatını ödəyə bilir. Ancaq digər məhsullarla biz öz tələbatımızın təxminən 50%-ni ödəyə bilirik və çox təəssüflər olsun. İndi nə baş verir? Və onu da deyim ki, baxmayaraq ki, Azərbaycan özünün meyvə, tərəvəzin, yəni meyvə ilə bir hissəsi və tərəvəzə olan ehtiyacını ödəyə bilir. Ancaq bununla yanaşı apardığımız araşdırmalar göstərir ki, bu ilin birinci rübündə tərəvəz idxalı 11% artıq. Yəni deməli, bizim idxaldan hələ asılılığımız var, çox təəssüflər olsun ki. Və nə baş verir? İndi dünya bazarında artıq əvvəlki kimi deyil vəziyyət. Əksər ölkələr çalışır ki, pandemiya bir dərs oldu bir sıra ölkələr üçün. Baxın, dünyanın ən çox ixrac edən, idxal edən ölkəsi Çindir. Bugün Çinin
bu əməliyyatları, ixal-ixrac əməliyyatlarında 6,3% azalma var. İxracında 11% azalma var. Onu da deyim ki, bizdə də ithalda biz azalmanın olduğunu, ümumi, yəni bütün mal məhsulları üzrə azalmanın olduğunda müşahid edirik keçən ilə nisbətən. Bu nədən xəbər verir? Bu ondan xəbər verir ki, bir sıra ölkələr yaranmış bu vəziyyətdən istifadə edərək ixracı azaldacaqlar. Və artıq Rusiya, Kazakistan və digər postsovet ölkələri belə bəyanatla çıxış ediblər ki, məsəl üçün Rusiya taxıl ixracına 7 milyon ton məhdudiyyət qoyur. Bu o deməkdir ki, Azərbaycan əvvəlki həcmdə Rusiyadan taxıl ala bilməyəcək. Bu o deməkdir ki, Azərbaycan əvvəlki qiymətə Rusiyadan taxıl ala bilməyəcək. Biz ithal etdiyimiz taxılın həcmi az, qiyməti isə baha olacaq. Və bir mənalı olaraq demək olmaz ki, indiki şəraitdə biz, yəni əvvəlki qiymətə mal məhsul ala biləcəyik. Malın məhsulun qiyməti bahalaşacaq. Artıq bu, deməli, baş verib. İndi mən demək olar ki, 2 gündən bir, 2 saatlik mağazaya gedirəm və orada qiymətləri baxıram ki, əvvəlkinə nisbətən qiymətlər xeyli bahalaşıb. Deməli, hətta keçən illə müqayisədə baxın, keçən il pomidor bu qiymətə idi. İndi 3 manat. Bəli, keçən il xiyar bu qiymətə idi, xeyr. Yəni, bu faraş tərəvəzin qiyməti keçən ilkindən xeyli baha idi. Eləcə də alma, eləcə də digər, deməli, armud, digər meyvələrin qiymətində də biz baxalaşmanın olduğunu görürük. Və çox təəssüflər olsun ki, bu tendensiya davam edəcək. Bilirsiniz, əhalinin bir hissəsi artıq demək olar ki, yəni, işə cəlb olunmur. İndi kətdə də yaşayan əhalinin bir hissəsi qorxudan işə getmir. Bəziləri demək olar ki, heç əhəmiyyət vermirlər. Çox təəssüflər olsun ki, əhəmiyyət vermirlər. Yəni, bu koronavirusa. Bəziləri qorxusundan işə getmirlər. Və dediyim kimi, hələ nə vaxtacan davam edəcək, biz bilmirik. Ona görə də məhsul istehsalında azalma olacaq. Çox təəssüflər olsun ki, və onu da deyim ki, biz məhsul istehsalında istifadə etdiyimiz istehsal vasitələrini ithal edirik. Bax, bu azalacaq, qiymət bahalaşacaq, bu da təsir edəcək. Biz hələ kənd təsərrüfatında məhsul istehsalını lazımi səviyyə çatdırmamışıq. Özümüzün ərzaq təhlükəsizliyimizi təmin edəcək səviyyə çatdırmamışıq. Bizim digər ölkələrdən, məsəl üçün, ərzaqla bağlı ithaldan asılılığımız var. Yəni, bu da qiymətə təsir edəcək. Ümumiyyətlə, indi bizim apardığımız araşdırmalar göstərir ki, ətin qiymətində ciddi artım var. Südün qiymətində ciddi artım var. Bunlar 20%-dən yüksəkdir. Eləcə də balığın qiymətində. Bugün nəyə görə də bu? Ona görə ki, pandemiya dövründə əksər ölkələr həm də özləri üçün bir, deməli, qərar qəbul etdilər ki, onlar daha çox yüksək kalorili məhsulların daxildə istehlakına üstünlük verəcəklər ki, əhalinin, deməli, immun sistemini möhkəm olsun, xəstəliklərə qarşı davamlı olsun. Bax, indi elə qərarlar qəbul ediblər. Ona görə də bizim kimi ölkələrin, deyək ki, yüksək kalorili məhsul istehlak etməsi bir problem olacaq.